yenə bir gözü yaşlı şəhid anası və onun ürəkləri dağlayan kədərli sözləri. Bugün erməni generalını boğaraq adını tarixə yazan Cəbrayıl Dövlətzadənin şəhidliyə ucaldığı gündür. Hərbidən qayıtdıqdan sonra 20 yaşını qeyd edəcəkdik. Söz vermişdim ki, bacı qardaşlarına doğum günü keçirməyə imkanım olmayıb. Amma sənə yubiley keçirdəcəm, oğlum. Keçirdə bilmədim, 20 yaşını gözləmədən. Ən böyük zirvəyə, şəhidlik zirvəsinə ucaldı oğlum. 19 yaşlı mələk oldu. Bir ananın övladı haqqında eyni anda həm kədərli, həm qürurlu cümlələr qurması çox ağırdı. Dövlətzadə Cəbrayılın anası Mələyikə Məmmədzadə. Ruhun şad olsun, şəhidim.